Reportörlərin Azadlıq və Təhlükəsizlik İnstitutunun sədri bloger Mehman Hüseynov bu gün səhər Azərbaycandan bir sıra beynəlxalq tədbirlərdə iştirak etmək məqsədi ilə getmək istədiyi Avropaya buraxmayıblar. Azalın Berlin reisinə gedərkən sərhəd nəzarət məntəqəsində Mehman Hüseynov bildiriblər ki, onun ölkədən çıxmasına Azərbaycan Baş Prokurorluğu tərəfindən qadağa tətbiq edilib. Bunun səbəbini açıqlamayıblar. Bu barədə məlumatı Emin Hüseynov bildirib. Onun sözlərinə görə blogerin ölkədən çıxışının qadağan edilməsi üçün heç bir hüquqi əsas yoxdur. Belə ki, o 2 illik həbs cəzasını tam şəkildə çəkib və azad edildikdən sonra xarici pasport alıb. Mən ümid edirəm ki, Azərbaycan və Ermənistan sərhədyanı ərazilərdə kənd təsərrüfatı işlərinin görülməsini təmin edə bilər. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan yeni jurnalistlərə açıqlamasında deyib. Biz mülki şəxslərə, xüsusən də kənd təsərrüfatı işləri görənlərə atəş açılmayacağına təminat verə bilərik. Əgər Azərbaycan da razı olsa, bunu təmin edə bilərik. Nikol Paşinyan həmçinin Viyana görüşündə humanitar aksiyalar barədə əldə olunmuş razılıq əsasında əsir və girovların yaxınlarını ziyarət etməsinə şərait yaradıla biləcəyini də əlavə edib. Düşünürəm ki, bunun reallaşmasına çox yaxınıq, amma bizim və Azərbaycan tərəfdən olan əsir və girov ailələrin buna razı olub-olmayacağını bilmirik. İstisna etmirəm ki, bəzi insanlar siyasi yox, şəxsi motivlərə görə bu addımı atmasınlar. Aydındır ki, bu asan qərar olmayacaq. Xatırladaq ki, hazırda Azərbaycan vətəndaşları Dilqəm Əskərov, Şahbaz Quliyev və Elvin İbrahimov düşmən girovluğundadır. Almaniyada ondan çox ailə deportasiya edilmək üçün Düsseldorf şəhər hava limanına gətirilib. Bu barədə Almaniyada fəaliyyət göstərən Legat İnteqrasiya Mərkəzindən məlumat daxil olub. Məlumatda deyilir ki, 9 aprel 2019-cu il səhərə yaxın ondan çox Azərbaycanlı ailə xüsusi reisli Azərbaycana göndərmək üçün Düsseldorf hava limanına aparılıb. Həmin soydaşlarımızın əksəriyyəti 5 fevral 2019-cu ilə Düsseldorf hava limanına aparılan, lakin nəzərdə tutulmuş uçuş texniki səbəbdən baş tutmadığına görə yenidən öz yaşayış yerlərinə qaytarılan ailələrdir. Hava limanına aparılanlar arasında siyasi partiya fəalları, xəstələr, ailə üzvlərindən bəziləri evdə olmayanlar da olub və bu halların heç biri deportasiya üçün gələn səlahiyyətli orqanların qərarını icra etməkdən çəkindirməyib. Deportasiya nəzərdə tutulanlar Almaniyada müvəqqəti yaşamaq üçün müraciət edən və müraciəti rədd olunan barələrində olan məhkəmə araşdırmaları isə başa çatan şəxslərdir. Əldə etdiyimiz məlumata görə onlardan 12 nəfəri readmissiya sazişinin tələblərinə uyğun qaytarılan şəxslərdir. Əlaqə saxladığımız soydaşlarımız və onların ailə üzvləri polis tərəfindən etik davranış qaydalarına əməl olunduğunu və onlara münasibətdə zorakılıq hallarının tətbiq olunmadığını bildirirlər.